Salam dostlar, kanalıma hoş geldiniz. Ben Elmir. Bugün yeni videoyla karşınızdayım. Deməli dostlar, bugün bomba kimi bir videoyla karşınızdayım. Deməli dostlar, bir dənə panel var dostlar. Yani kapatma paneli. Yani Regedit. Yani bu Regedit'i sizlərlə bölüşürəm. Yani özüm almışam dostlar. Onu deyim ki, yəni sübut üçün göstərə bilərəm. Sübut üçün deyim, bu Tomix'in qrupundakı adminlərdən almışam. Yəni o hassasiyet satan adminlərdən almışam. Yəni sübut istəyən varsa, yəni mənə WhatsApp-dan yaza bilər. Yəni sübutunu atıram ki, yəni ondan almışam, yəni paneli. Nəysə uşaqlar, deməli paneli nətər sizə verəcəm. WhatsApp-dan falan mənə yazmısınız. Deməli link qoyuram bir dənə açıqlamalar qisminə. Açıqlamalar qisminə link qoyuram. O linkə bassız. İndi o linkdən necə götürəcəksiniz, necə açacaqsınız? İndi onun hamısını göstərirəm uşaqlar. Bir dənə zəhmət olmasa kanala abunə olun, videoya like atın. Yəni like önəmlidir uşaqlar. Yəni izləyirsiniz bu dəqiqə amma like atmırsınız. Yəni sizdən heç nə getmir. Bir dənə like tuşuna basın. İndi videoya keçək. Yəni bu dəqiqə like tuşuna basmayanlar var, hələ də baxır. Yəni sizdən heç nə getmir uşaqlar, dəstək yoxdur. İndi uşaqlar, deməli bu videoya ən azı 60 like gözləyirəm uşaqlar. Çünki sizə Regedit verirəm uşaqlar. Yəni Regedit bu dəqiqə keçsəniz ən azı 15, 20, 30, 40 manat başlayır uşaqlar qiymətləri gedir. Düz neçə 100-ə, 200-ə qədər gedir. Yəni mən burada sizə pulsuz göstərirəm uşaqlar. Bir dənə cihaz bəyənini çox görməyin. Abunəni çox görməyin. İndi keçək uşaqlar Reddit'ə. Amma ondan əvvəl deyim ki, klanımız var. Klanımıza gələ bilərsiniz. Bir səviyyədə arta gedir. Bunda deyim ki, uşaqlar 4 səviyyə olduqda tağ mütləqdir. Yəni old tağı mütləqdir. Məsələn, burada dostumuzda Eko'da görürsüz var. Sonra bu tarixdir. Tarixdə var. Gördüyünüz kimi Importalda var. Yəni bunlar mütləq uşaqlar 4 səviyyə olduqda old tağını qoymalısınız yəni. Yəni istəyənlər klanımıza gələ bilərlər. Klanın da ID-sini burada göstərdim uşaqlar. Deməli uşaqlar, indi keçək videomuza. İndi burada bir dənə videonu dayandırım. Hə, deməli uşaqlar, indi mən belə bir qrup açdım ki, yəni siz görəsiniz. Yəni deməli buradan sizə bir dənə link paylaşıram. Bu linkə bassınız. Link harda olacaq deyirsinizsə, açıqlamalar qismində var uşaqlar link. Yəni yoruma yazmayın ki, link hardadır, açıqlamalar qismində var. Deməli uşaqlar, belə bir ekran açılır qarşınıza. Buradan biz bunu belə ləğv eləyirik. Ləğv eləyəndən sonra uşaqlar, burada like və yəni deyək ki, like at və abunə ol. Yəni bunu eləməlisiniz mütləq, yoxsa buradakı kilit açılmır uşaqlar, onu deyim sizə. İndi girirsiniz yəni bura. İndi yəni sayt sizi abunə olduğunuzu və like atdığınızı yoxlayır. Onu deyim sizə indidən. Yəni like və abunə mütləqdir. Deməli, Pramoy məni videoya atdı gördüyünüz kimi. Bu kimin videosudur? Mənim videomdur. Yəni buradan görürsüz, buna like-a bastıq uşaqlar. Burada məsələn mən bu kanaldan abunə olmuşam. Sizdə məsələn bu belə göstərəcək. Siz buradan bir dənə buna bassınız və bildirim zilini açsınız, like atdınız və istəsəniz yorum yaza bilərsiniz uşaqlar. Bu videoya baxa bilərsiniz. Yəni elmas xərcləmə videosudur. Basdıqdan sonra geri qayıtırsınız uşaqlar. Belə geri qayıtdınız və gördüyünüz kimi yazdı ki unlock link. Yəni kilit açıldı. Yəni abunə və like atmasanız, yəni açılmır, onu deyim uşaqlar. Deməli buradan bassınız buna və belə bir yer açılır uşaqlar. Gördüyünüz kimi burada panel var. Panel yazılır. Bu paneli üstünə bassınız və gördüyünüz kimi indi yüklənməni gözləyirik. İndi onu deyim ki, siz onun üstünə basanda yüklən. Gördüyünüz kimi yazır ki, hər halda indirin. Faiz zərərli ola bilər. Yəni zərərli deyil uşaqlar. Onu deyim, virus yoxdur. Buradan ləğv edinə bassınız. Məndə var. Niyə var? Yüklənmişdim əvvəldən. İndi bir dənə videonu dayandıraq. İndi proqrama keçək. Hə uşaqlar. Deməli belə bir yer açılır uşaqlar. Burada bizə YouTube-a göndərir. Biz buradan YouTube-a göndərir, amma geri qayıdırıq buradan. Buradan elə proqrama geri qayıdırıq. Bu panelin sahibinin YouTube kanalıdır uşaqlar. Yəni reklam eləyir kanalında, amma oradakı paneldən deyil, onu deyim sizə uşaqlar. Gördüyünüz kimi adı falan fərqlidir. Gördüyünüz kimi uşaqlar, belə bir yer açılır. Buradan siz, buradan bir dənə gözləyin.
Blət. Yanlış oldu. Buradan buna bassınız. Sizi proqrama bir dənə ayarları atır, telefon ayarlarını. İndi mən eləmişəm deyə olmur. Sizi ayarları atır və oradan ayarlardan bu tətbiqə icazə verirsiniz. İcazə verəndən sonra geri qayıdırsınız və burada hamısını açsınız uşaqlar. Gördüyünüz kimi buradan hamısını açsınız. Yəni açmalısınız, mütləq hamısını açmalısınız ki, yəni kafa gedə. Burada gördüyünüz kimi ayarları buradan 200 eləyirik. Hamısını 200 eləməsi onu demiş olur. Sonra burada uşaqlar, buna deyim ki, burada Seu Aperho var uşaqlar. Buna basın. Və burada sağ tərəfdə listə Aperhos var. Buradan siz öz telefonunuzu tapa bilərsiniz. Yəni onu deyim sizə uşaqlar. Buradan ejector kodsa basırıq. Injector. Sonra buradan qayıdırıq göz yerinə və buradan bir dənə injectora basırıq. Püsyo. Deməli hazırdır uşaqlar. Sonra keçsiniz oyunlara, amma ondan əvvəl nə qararsınız? Ondan əvvəl burada Clear Basiya var uşaqlar. Gördüyünüz kimi burada Clear Basiya var. Clear Basiya'nın üstünə bassınız. Basandan sonra gözləyin. Buradaydım yoxsa? Yox, uşaqlar hesab edirəm. Buradan bu injektor 2 plan üstüne bas üzülürsən, bu ikinciyə bassınız. Mən birinci bildim. Amma birinciyə bassanız da işin olmaz. Sonra gördüyünüz kimi belə bir yer açıldı. Uşaqlar, bunu belə hamısını açsınız da buradan 3 nöqtə var. 3 nöqtəyə bas, X-ə basmısınız və çıxırsınız oyuna girsiniz və oyunda full kafalar atsınız uşaqlar. Yəni bugünkü videomuz bu qədər idi. Özünüzə yaxşı baxın. Kanala abunə olun. Videoya like atmağı unutmayın. Belə videoların davamını sizə yorumlara yaza bilərsiniz.